Ha, sonra dedi ki belə. Mən də ona yaxşı cavab verdim əslində. Aydın dərslərə qalıb. Ay Ülvi bacı, bu ayaq yolu harası tərəfdədir? Ayaq yolu deyə elə burdan düz gedin, sağa dönün görəcəksiniz. Ha, dur gedin şu. Mən ayaq yolunu istədim be ya. Səhərdən belə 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 edirsən, dedim yəqin ayaq yolunu istəyirsən. Mən nə bilib, qadından başa düşmək olur be. Ha, sözünü danış Ülvi bacı, ha. Əslində mən elə deməyəcəkdim. Prosta daha bu gördüyüm söhbət uzanır. Ona görə də vaxt uzanmıram. Hə. Yo, danış, ha. Alırsan. Necə? Alırsan. Vaxtını alırsan. Baş çaşıb birdən gedirik deyərsiz. Hələ oturun, Vəlizad gəlsin, sonra gedərsiz. Gedin. Gedəydik sən işi. Getmək istəyirsən? Gelirsən gedək. Ya sən istəyirsən gedək. İstəyirsən görürəm. Aa, Etibar, özün getmək istəyirsən, qızın üstündə düşürsən. Meyvə günü bir mandarin zadı gün. Aa. Bağfızdandır. Yox, ay kızım. Basardandır. Nə yapar? Biz gedək onu da görüb söhbət uzanır. Hə, orada gecliyə daha gedək. Çox sağ ol, hər şey görür. Aynı şöbə hara geliyik? Cəhənnəmin dibində alınır. Vəli gəlsin sonra gedək də. Sən otur onda, Vəli gələr qoyun zat kəsərsən ayağın altında, sonra gələrsən. Biz gedək də. Aydın dəstəri qalıb, nigadır. Şey, evdə tək. Mən bu qədər niyə at çot verim? Evimə getmək istəyirəm də. Ət çökündü bu. Oturmuşam. Oldu da. Çox olunca. Aydın, bura gəl görüm. Nə var ata? Dərslərin qalıb əsənin. Yo, niyə ki, dərs eləməyən adam dərs necə qala bilər? Sağmı heç. Gördü, dərsi qalmayıb. Anam evə getmək istəyir. Düz elədi, mən də evə getmək istəyirəm. Buradakı uşaqlar adamla cındır kimi oynayırlar. Mənim uşaqlarım üçün deyirsən? Aa, Ülvi xalanın uşaqları üçün deyirsən? Onların uşaqlarıdır ya. Bilirəm də onların uşaqlarıdır. Ülviyədən qorxsam onunla evlənir şəkərəm. Düzü bir cəfət gəlir, amma tanış oldum ki, uşaqların cındırı da bir də heç var gəlmiş. Dava gedək. Amma dur. Oldu onda Ülviyə, danışaraq Allah qoysa, hə. Oldu, sağ olun. Papa, sən gəlmirsən? Yo, mən hələ buradayım. Baxdan, südavə də gəlecek. Hər, aa, onda da var, mən də gedim də görüm nə olub.